Salam aleykum, hər vaxtınız xeyir olsun dostlar. 200 min abunə olduq, hər kəsə təşəkkür edirəm. Allah sizdən razı olsun. 200 min abunə bir il ərzində, yəni hər insanın izləyicilərinin başı üçün deyil də. Gör nə dedim, hər insanın izləyicilərinin başı üçün deyil. Bir il ərzində 200 min abunə olmaq. Sizlərin sayəsində, Allah sizi var eləsin, çox sağ olun. Sizlərin sayəsində çox imkansız ailələrə dəstək olduq. Bu kanaldan çox ailə çörək yedi. Hələ bu harasıdır, inşallah bundan sonra da böyük işlərimiz olacaq. Dostlar, 200 min abunə olduq, həqiqətən çox minnətdaram. Yəni, mən inanıram ki, gələn bu vaxta kimi biz 1 milyon dolacaq. Bu 1 milyon olanda isə, indi 20 ailə bizdən yardım görürsə, 1 milyon olanda 100 ailə bizdən yardım görəcək. Allahın izni ilə. Həqiqətən çox möhtəşəm bir şeydir. Bu qədər insanın mənim ətrafıma yığılmağı, bu qədər insanın mənə dəyər verməyi çox gözəl bir şeydir. Allah sizi var edəsin. Təşəkkür edirəm. Çox dəstək olursunuz. Mən nə deyirəmsə sözümü yerə salmırsınız. Abunə olun dedim. Bir həftə bundan qabaq 190 min abunə idim. Yəni mən sizə abunə olun dedim. Bir həftə ərzində 200 min abunə olduq. Yəni 10 min abunə çoxaldıq. Həqiqətən çox gözəl bir işdir. Əsas məsələyə, 200K'ya özəl nə videosu olacaq? 200K'ya özəl mən nə edəcəm? 2 dənə qoyun almışıq, 200K'ya özəl. Qoyunun biri 100 mindir, biri 100 mindir. İkisi bir yerdə 200K. İnşallah bu 200K'lıq qoyunları biz günləri nə edəcəyik? İzlə və gör. Axıra kimi izləyin. Növbəti hədəfimiz inşallah yarım milyondur. Getdik. Ya Allah, başlayan işə. Hadi gəl, hadi gəl. İnşallah bunları paylayaq. Ehtiyacı olan insanlar bizi gözləyir. Bir qoca nənəmiz var. İki nəvəsin tək başına böyüdür. Bu qoca nənəmiz... Namazları qılıram, qəzalama. Qurban əti kəsmişdi bu. Bu sənin, bu da sənin əzalın. Sağ ol. Sən də sağ ol. Bu qoca nənəmiz iki oğul böyüdür. Gələcəyin əsgərlər. Onun da sinifə gedirlər. İkisidir. Allah saxlasın. Allah kömək etsin. Başı oldu mənim sənə. Nə var, ehtiyacın olsa mənə zəng elə. Sənə qurbanım. Bax, səhər açılandan otururam, ancaq namaz qılıram, Allaha yalvarıram. Əlhamdülillah. Bağlarıma kömək ol. Kömək eləyənə kömək ol. Allah hamd olsun. Ha, bizə onu yetirən də Allahdır. Bizi bura gətirən də Allahdır. Bizə hər şey verən Allahdır. Elə ancaq namaz qılır. Mənə canı olsun. Mənə razısan. 100% yox, 1000% belə dünya qətər. Sağ ol, Allah sənə mənə canı, deyirəm ələ bir məni dirildirsən də əməlli başlayın. Öldürmək, diriltmək Allaha məxsusdur. Yox. Mən insanlığımı belə ürəkləndirir səni, belə məsələn bir də görürsən olmayan yerdə, bir də görürsən haradasa gəldi. Allah, hamısını Allah edir. Sağ ol nənəm, sağ ol. Var olasınız. Ruhu xəstə uşaq qalır. Yaxşı, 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 dalaşmır, dalaşmır. Nə tərsiniz? Nə tərsiniz? Yaxşı, ötəm sən. Ya, burdan götür, burdan götür, burdan götür. Əmi. Hacı. Sağ ol, sən ne desin? Evet, ah. Hı tatı, ah, hı tatı, tatı, tatı. Ah, sağ ol, inşallah, sağ ol. Allah sen tofaq, bizi daha yerdin. Vami. Nə tərsən, ayəm mi? Qurban kəsmişdi, dedi üstə gətirək. Allah qabul edir. Allah sizə kömək olsun. Sağ olun. Yolunuz azadır. Oynamaya gedir. İşi dubağa işləyirsən, hə? Yol dərsində işləyirəm. Allah sənə bərəkət versin. Çox sağ ol. Sağ ol. Allah razı olsun. Sağ ol. Allah sizi bizə çox görməsin. Amin, amin. Gəliriz, deyilə. Çox sağ ol. Allah qabul edir.
mənə tanıyır, qaçırlar. Əslində bəc qaçırsın, mənim maşını keçdir. Allah qabul edə. Sağ ol, sağ ol. Allah dərəcəyə sağ ol. Sağ ol. Allah sənə uşaqların üstünə əsik eləməsin. Sağ ol. Sağ ol. Bunlar ayrıdır, bu uşaqlar ayrıdır. Sağ ol. Sağ ol. Sağ ol. O birisi qardaşındır? Bəli. Cənabın sən? Bəli. O birisinin tıqqılı nə? Burada. Ə, tıqqılı. Cənabını. Saqqız alar sənə. Sağ ol. Sağ olun, sağ olun. Burada 5 atasız uşaq yaşayır anaları ilə. Yadınızda dolara aparıb paltar almışdıq. Dolara da... Arın azan, atarsan. Vəziyyət necədir bəyim? Neynirsə? Bunlar mənə çox istəyirlər. Yaxşısan? Yaxşıyam, yaxşı dəmə. Apar evə. İnşallah mənə bax. Gedər bir dənə sizə əyin baş olar, yaxşı? Sağ ol, yaxşı dəmə. Sən də sağ ol. Yaxşı dəmə də ana. Sağ ol, gəl. Mənə çox istəyirsiniz? Hə. Mənim adım nədir? Yaxşı dəmə dəmə. Yaxşı. Sağ olasın. Yaxşı dəmə, sizə çox istəyir. Siz bizə mənim istəyir. Sağ ol, mənim qocam, sağ ol. Gördüyünüz uşaqların atası yoxdur. Allah rəhmət eləsin. Anaları ilə elə bir 5 uşaq, 5 oğlan uşağı təkcə ana ilə bir balaca evdə kirayə yaşayırlar. Dəstək olmaq istəsəz onlara mənlə əlaqə saxlayın. İndi hər ay onların produktuna, geyimlərinə, ərzaqlarına gücümüz çatarın qədəri ilə kömək edirik. Siz də bizə qoşulmaq istəsəz mənlə əlaqə saxlaya bilərsiniz. Gəlmişik bir iki dəfə. Gəlib, gəlib. Qurban əti kəsmişik, bir də ərzaq. Bunları qoyuram. Nə bilə-bilə? Yox, qardaş, sən mənim hazır qardaşım, bilvetlə deyilirəm. Bax, hala qardaş, bir əti onun üstüydü, bax, hala. Bax, hala zəhmət olmasa bir dənə. Su, bax, suya bax. Bu da, nəmişdiyidən bax, hala. Suyu. Siz elə səhər çağı gəlin, bura heç istəmirəm. Su tökülür burada, nəvi ondur, bax, hala zəhmət. Baxın, zəlzəladə uçulur, bax. Yerə Allah sizin köməkiniz olsun. Köçmək istəyirsiniz burada mənim? Dedim, burəni düzəldim, oycum. Yayda ilan oldu. Evdə qalmam. Bax, qardaşım oğlunun evinə getdim, bacım oğluna getdim. Amma gündüzü getdim, gecəni getdim, gündüzü gəldim, həyatda qaldım. Qaynımız da şəhid oldu. Bəli, mən yalan demirəm, bax, əlimdə də var. Yox, bilirəm. Yox, qardaşım da demirəm, yoldaşım da fayda. Allah rəhmət eləsin. Allah Cəmil Önərzi rəhmət eləsin. Vallahi. Yəni, heç yerdə yardım sizin, yoxdur. Sizin obrusu otağımıza köçməyə nə qədər məsələ? Bilmirəm, gəl baxalı, şalmanların da, sizin kimilə bana oğlanlar çox... İki uşağımız var da. Bəli, bəli. İki oğlan var. Bəli, ikisi də şeydir, gözdən şeydir, elə. İki oğlan, ha? Bəli, bəli. Elə ona mal alacaqsın adam, and olsun. Bax, aparmışam Bakıya. Əlimizdən gələni eləyərik. Bax, Bakıya aparmışam, bax, resib əlimdə qalıb, and olsun alı. Yəni, başqa cür çıxmaz, hər şey qanı qiymətə, yəni demirəm. Bilirəm, bilirəm. Allah sizin üstünüzə atıyor, həqiqətən mən sizi axtarırdım. Allah sizi axtarırdı. Quranım, nömrünüzü də tapa bilmədim, Allahın adına and olsun. Siz də bağışın, üz istəyirəm. Bax, uşaqları çimizdirmək üçün və qalılan belə. Qazız yoxdur. İndi qazım da ki, yox, yox, hamam yoxdur. Məsələn, hə. Bax, kraftı yoxdur. Bu da ləyəm. İnşallah. Siz də laftan gəldiniz. Bax, ləyəm. Baxın, ləyəm. Bu da. Bax, ləyəm. İnşallah belədir. Bir dənə kartı bir dənə deyərsiniz mənə. Bəli. Yaxud mən öz kartımı qoyaram. Bəli. Pul yığılar. Verirəm sizə. Yəni... Allah sizin kimi yaxşı oğlanları üstünə töksün. Heç nə demirəm. Elə fikrin var dedim, o icin canı bir ortağın yüklüdüm, ora köçün. Mən baxıram. Hə, keçin. Bu qarabaqlar. Vəziyyət gərcindir. Buranı istəmirəm. Vəziyyət gərcindir. Buranı düzəltmək lazımdır. Hə, hə, istəyir. Buranı istəmirəm. Bax, ikidir bunu istəyir, üçdür, dördür. Onu da imkan yoxdur. Anlasın. Dəyərli izləyicilərimiz, kartı qoyacam. Kimin gücü nəyə çatır? 1 manatdan, 5 manatdan, 10 manatdan. Göndərin, verək. Şəhidin gəlini sayılır da. Şəhidin gəlini sayılır. Verək. Adınız necə oldu? Mənim adım Nəzakət. Nəzakət xanıma verək.
özünə bir yuva qursun. Sabah iki dənə də oğlu var. Əsgər yola saladım. Əsgər gedəcəklər. Yəni sosial ver, heç yerdəm, yəni heç yerdən də gəlirləri yoxdur. Yoldaşım da yəni fəhlə adamdır, quranaq. Va uşağın əlini resifim əlində qalıb ala bilmirəm. Kartı qoyacağam. Dəstək olun, bizə gətirə verək. Necə ki bundan qabaqki evə dəstək oldu, o ev düzəldi, evi təmir oldu, xəstəsi şükür Allah, yəni pul verildi, şəfa tapdı. Allah ömrünüzü uzun. Bu xanıma da dəstək olmaq, kömək olmaq lazımdır. Elə bir siz burada hacını qazanırsınız. Siz burada Kərbəla şəhərinə gedirsiniz. Yo, yo. Siz qazanırsınız. Biz Allah yolunda kimsə sizlərə yardıma ehtiyacı olanlara kömək edirik. Əlimizdə gəl. Gözümün nəzərdə çatmasa deyir ki, bizi üzürü saydı. Amma bizim üzürümüz. Bax, andolsun Allah. Bax, yayda bax krantım oldu. Bax, yalvarıram ki, mənə bir də şey eləyin. Nədir, quy eləyin. Bax, qoyuram kartı. Kimin gücü nə çatır? Hər kəs 1 manatdan vursa, bu xanım işi düzələr. Allah sizə kömək olsun. Salam. Hardan tanıyırsınız məni? Salam. Yala, sokalar istərsiz. Sağ olun. 200 bölün, na, tək yemə. Baş. Oldu, başı izləyirlər sizdə. Baxın topu, at mənə. Ay, videodasın. YouTube-dan izləyirsin məni. Bəli, videomu mən nəyə də bəyənmişəm. Videoları bəyənirsiniz? Bəli. 200K olduq biz. Hə, mübarək. Sağ ol. Qaçın evə, qaçın, yolda qalmayın, qaçın. Video çəkirsiniz? Hə, video çəkirsiniz, qaçın, qaçın. Hamısını Allah yolunda edirik, əvəzin ahirətdə Allah verir. Bizim insanlardan əvəz gözləməyimiz yoxdur. Təkcə Allah görür, bəs eləyər. Əməllərimizin əvəzini Allah versin. Amma bu insanlara köməyi siz insanlar eləməlisiniz. Ha, baxın, duyarsız olmamalıyıq. Ətrafımıza qarşı diqqətli olmalıyıq. Qardaşı tanıdınız da, biz oyundan qardaşımız. Sənə üçün qurban açıqası şü. Gəlin qardaş, gəlin çıxın yuxarı, gəlin çay için. Yox, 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 sənin başı öldürmə, sağ ol. Allah qalın. Kilo qurban olan, bir dənə sənin ərzağın. İnşallah sizə bir iş tapsıq işləyərsiniz. İnşallah böyle bir videodan sonra görürüm də. Əlaqə saxlaya bilək, yox. Gəl görək. Salam xala oğlu, necəsən? Salam. Kez aydınlanır. Gəl, gəl, yaxşı deyəmə. Bu nədir belə? Tort. 200K tortumuz. Təbriklər. Sağ ol, sağ ol. Təbriklər. Əlbancı öpüşürəsin. Komandamızdan bir yerdən YouTube-umuzun 200K-sını qeyd edirik. Kameraman Mahir, sağ ol qardaş, 200K-ya ki məziyyət çəkdin. Kameraman Adil, yenə də çəkir öz işindədir. Montajist Cavid, yəni videoları montaj elətdirmək görə yalvarırıq ki, sən Cavid, dur gəl, dur gəl bir daha montaj elə. Bu da şey dəhlisiz bir adamdır, xal oğlu deyilə və tort yeməyə gəlir. Şey çoxdan da şeysin. İnşallah 1 milyon da üzərə çəkərik. Amin. Amin. İnşallah. 1 milyon da neyini yerik? Deyəli. Deyən yeşət olur. Siz də follower. Ya Allah. Bir il bundan qabaq kanalı açanda deyirdilər ki, qardaş açma, alındıra bilməzsən. İndi 200 mini qeyd edirik. Şükür Allah. Buyurun, bismillah. Gözəm bir. Adil, ən böyük pay sənə düşür, hələ. Gəl, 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 gəl. Ac yığanlıq. Gəl, çıxan giy. Ədib o oğlusu, çıxın 10 qəfili ədirdəri vurursun. Heç nə, öpürəm sizi, Allah razı olsun. Abunə olduz, tez bir zamanda belə yüksəldi, inşallah hər şey yaxşı olar. Mahribdən sağollaşdı. Sağ ol. Sağ ol. Mahrib, ən antiqvara sağollandı. Sağ ol.